Şəbəkələrdə yayımlanan bir videonun Kürdəmirdə lentə alındığı iddia olunur. Belə ki, şəhid bulağını etiraz edən məmur və sahibkarın şəhidin bulağı ətrafında olan gül dibçəklərini yerlə bir etdiyini qeyd edirlər. Xatırladaq ki, şəhidimiz Adəm Əliyev 2020-ci il sentyabrın 28-də şəhadətə ucalaraq Kürdəmirin ilk şəhidlərindən biri hesab olunur. Şəhidimizin anası Ağayeva Akifə isə gördüyü mənzərədən şoka düşərək bulağı ətrafında oğlunun rəsmi həkk olunmuş daşın üzərinə uzanaraq fəryad edir. Bir daha qeyd edək ki, video sosial şəbəkələrdə yayımlanıb və gördüyünüz mənzərənin hansısa məmur və ya sahibkar tərəfindən edildiyi iddia olunur. Və videonu paylaşan şəxsin sözlərinə görə yaxın zamanlarda, daha doğrusu növbəti video materialda həmin məmurun və sahibkarın adı açıqlanacaq. Məlumatı dəqiqləşdiririk. Bizi izləməyə davam edin. Əlavə məlumatımız olacaq.